Qudyal çayı Qubadan keçən ən gür sulu dağ çaylarından biridir. Hazırda durduğum ərazi Qudyal çayının Quba şəhəri və Mirzə Məmmədkənd yaşayış məntəqəsi yaxınlığından keçən hissəsidir ki, son günlər yağan leysan yağışları nəticəsində çayda suyun həcmi kəskin şəkildə artıb və ərazidə böyük gölməkələr yaranıb. Yaranan su hövzələri isə ətrafdakı təsərrüfat sahələri üçün ciddi təhlükə doğurur. Fermerlər son bir neçə gündə Qudyal çayının gətirdiyi selin düzənlik ərazilərdəki meyvə bağlarına doğru irəliləməsindən narahatdır. Bu son günlər yağan yağışlar nəticəsində yəni bu çay ətrafı olan sahələrdə, əkin sahələrə, bağ sahələrinə, yəni suyun çox olma nəticəsində sel basmalar oldu, ziyan görən sahələr çox oldu. Çay daşqınları meşə masivində də gölməçələr yaradıb. Bəzi turizm obyektləri çay kənarı meşə masivindəki xidmətləri məhdudlaşdırıb. Mövcud vəziyyətlə əlaqədar çay məcrasının istiqamətinin dəyişdirilməsi və beton bəndlərin inşa edilməsinə ehtiyac yaranıb. Təhlükəli ərazilərə xüsusi texnikalar yerləşdirilib. Qudyal çayının Dələkli kəndindən keçən hissəsində çayın sol sahilində 100 metr uzunluğunda daş beton bəndin tikintisi nəzərdə tutulur. Yaxın zamanlarda bəndin inşası işlərinə başlanılacaqdır. Sözügedən tədbirinin həyata keçirilməsində əsas məqsəd çayın sağ və sol sahilində yerləşən əkin sahələrinin və suvarma kanallarının baş verə biləcək sel və daşqınlardan mühafizə etməkdən ibarətdir. Hazırda suyun istiqamətinin təmin edilməsi məqsədi ilə çaylarda hidrotexniki qurğular da quraşdırılır. Suvarma kanallarının beton üzlüyə alınması işləri davam etdirilir. Rayon üzrə bu, sulu çayların sahilində yerləşən əkin sahələrinin, yaşayış məntəqələrinin və infrastruktur obyektlərinin sel sularından mühafizə edilməsi məqsədi ilə Qubadan keçən 3 çayın ətrafında sahil bərkitmə tədbirləri aparılır. Ramiz Ramazanov, Polad Tahirov, Aysel Məmmədli, İTV Xəbər, Quba.